Hazır dairəsinin tam yaxınlığında sizlərə mükəmməl 1.7 sotun üzərində 6 otaqdan ibarət ev təqdim eləyəcəm. Evin ümumi izahatını verim, sonra keçək tanışlığa. Dəyərli dostlarımız, hər bir otağın işıq avtomat sistemləri 2 ədəd quraşdırılıb. Pilləkən sahəsi istipoldur. Birinci mərtəbə monolitdir. 1 ilə 2-nin arası monolit betondur. Tikintinin sonunda kəmərinə kimi atılıb. Hətta fundament beton belə, dəyərli dostlarımız, padval belə monolit betondur. Geniş bir şəkildə həyətinə də avtomobil daxil etmək mümkündür. Pultla idarə olunan jalüz darvazadır, kaletka qapıdır və sağ və sol tərəflərdə gül çiçək əkmək üçün yerlər qoyulub. Qaz, su, işıq, kanalizasiya hamısı da mərkəzidir. Mülkümüzün çıxarışı alınıb hazır vəziyyətdə əldədir. İstənilən asan xidmət və notarius mərkəzlərində alqı-satqı etmək mümkündür. Həyətyanı sahə kermaqran sahələrlə örtülüb, dəyərli dostlarımız. İdeal, mükəmməl bir mülk təqdim edirəm. Evin ümumi üst fasadı ağlay daşlarla bəzədilib. Buradan padval sahəsinə giriş xodudur. Padvalı belə monolitdir. Ehtiyat su çəninə kimi quraşdırılıb, tamamilə hazır bir vəziyyətdədir. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Gecə həyətyanı sahənin işıqlandırılması üçün sensor plafonlarına kimi quraşdırılıb hazırdır. Ən bahalı, ən bahalı, ən bahalı. Mülk sahibi bildirdi ki, yəni Masazır qəsəbəsində belə bir pəncərə yoxdur. Kvadrat metri 75 manatdan əldə edilib. Şəbəkə pəncərə sahəsi vurulub hazır vəziyyətdədir. Daxil oluruq mülkümüzün içərisinə doğru. 6 otaqlıdır, 6 ədəd otağı var. Bismillah. Ümumi olaraq birinci mərtəbə istipoldur. İkinci mərtəbəyə qalxan pilləkən sahələrinin hər bir pilləsi sonuncu daşa qədər, sonuncu pilləyə qədər istipolla təchiz olunub. Pilləkənlər altı kladovka sahəsində istipol kollektoru burada yığılıb və burada yerləşir evin qonaq otağı. Modern üslubda inşa olunub, pəncərə sahəsi öz həyətyanı sahəsinə baxır. TV xəttinin yerinə kimi də çəkilib, quraşdırılıb hazır vəziyyətdədir. Hər mərtəbənin özünə məxsus sanitar qovşağı mövcuddur. Tam təchizatdır, bütün aksesuarlarına kimi quraşdırılıb. Sanitar qovşağı aid olan aksesuarların hamısı var hər mərtəbədə. Burada yerləşir mülkün mətbəx sahəsi, bütün otaqların pərdələrini jalüz sistemlərinə kimi vurulub hazırdır. Əşyalarını yığ yaşadır. Mətbəx sahəsi ilə tanış olduq. Burada yerləşir birinci mərtəbəyə məxsus olan yataq otaqlarından biri. Bütün pəncərələrin qarşısı tamamilə açıq bir vəziyyətdədir. Masazır qəsəbəsinin əla bir yerindən. Masazır dairəsindən daxil olanda dəyərli dostlarımız, Masazır dairəsinə 300-350 metrlik məsafədə yerləşir. Hərəkət etdiyimiz istiqamətlər bir daha qeyd eləyirəm, istipolla təchiz olunub. Birinci mərtəbə ümumi istipoldur, ikinci mərtəbə dəhlizdir, sanitar qovşaqdır, pilləkən sahəsidir, istipoldur. 4 ədəd yataq otağı var və bunlar istilik sistemləri radiator vasitəsilə qızdırılır. 210 min manat təşkil eləyir. Real müştərilərə ev sahibi tərəfindən endirim olunacaq. Sağda yerləşir yataq otaqlarından biri. Hər bir yataq otağının kondisioner xəttinə kimi atılıb tamamilə hazır vəziyyətdədir. Siz də mülkünüzü satmaq istəyirsinizsə, səhifədə qeyd etdiyimiz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Burada yerləşir sanitar qovşaq sahəsi. Tam təchizat, bütün aksesuarlarına kimi yığılmış sizlərə bir mülk təqdim eləyirəm. Pərdə tül almağa ehtiyac yoxdur. 6 otağın altısında da mətbəx daxil pərdələri var. Bu yataq otağından eyvana keçid etmək də mümkündür. Və sonuncu yataq otağını da sizlərə təqdim eləyirəm. Bütün pəncərələrin qarşısı sərbəst şəkildə açıq bir vəziyyətdədir. Bahalı bir tül pərdələr yığılıb. 210 min manat təşkil eləyir. Real müştərilərə endirim nəzərdə tutulub. Sağ olun, sağlıqla qalın.